Mən Nahid Bədəlanlı, bu şeirimi dostum Səfinin və dostum Kərimin adından Şəhid Əvəz qardaşımızın əziz xatirəsinə həsr edirəm. Odlar diyarının sakiniyəm mən. İgidlər diyarı Azərbaycanım. Sən ey doğma diyar, ey doğma vətən, hər bir qarışına qurbandı canım. İgidlər böyüyüb qoynunda sənin, tarixə həkk olub ismi onların, şəhid oğlu çoxdur doğma vətənin, məzar daşındadır rəsmi onların. Adları həkk olub ürəyimizə, ruhları yaşayır ruhumuzla bir. İlahi, çat bizim köməyimizə, həsrətə dözərək edirik səbir. Yenə şəhid haqda yazır qələmim, şəhid əvəz haqda danışım sizə. Yazıram azala kədərim, qəmim, axı kədər yaşı dolubdur gözə. Əvəz uşaqlıqdan çətinlik görüb, ailənin yeganə övladı Əvəz, öz qısa ömrünü layiqli sürüb, etməyib Allahı fəryadı Əvəz. Kasıbçılıq onu yıxa bilməyib, yoxsul həyatından usanmayıb ki, bir zərrə canını sıxa bilməyib, mübarizəsində dayanmayıb ki. Məktəb illərindən başlayıb işə, amma dərslərindən qalmayıb geri, zəhmət keçdi onda dönüb vərdişə, əvəz olunmazdır əvəzin yeri. Mükəmməl öyrənib ərəb dilini, oxuduğu kitab olubdu Qur'an, sevib vətənini, sevib elini, əvəzi xəlq edib bu cür yaradan. Sinif yoldaşları unutmur onu, olub hər biri ilə mehriban əvəz, çəkə-çəkə bitmir həsrətin sonu, sevilir, anılır hər zaman əvəz. Səfi də, rəvan da darıxır indi, əvəzə darıxır bütöv bir diyar, doğmanın itkisi yaman çətindi, məzarın ziyarət edir Şəhriyar. Həm yerlisi üçün darıxır Kərim, üzülür əvəzə, üzülür hər gün, əcəl kəsilsə də ömrünə qənim, əvəz öz ömrünü yaşadı düzgün. Kəndinin nə qədər döyüşçüsü var, hər biri ziyarət edir məzarın, onunla hər biri edir iftixar, amma itkisinin çəkir azarın. Bircə qız övladı yadigar qalıb, hələ 8 aylıq körpədir Gülnaz. Qəlbimdə bitməyən ahuzar qalıb, atasız böyüyən qönçədir Gülnaz. Böyüyüb atası haqda duyacaq, şəhid atasını ibrət biləcək, beləcə kədərə nöqtə qoyacaq, belədir ilahi qismət biləcək. Nahid, sən əvəzi tanıd millətə, o vətən naminə canından keçib, əvəz sakin olub artıq cənnətə, baxma cavan yaşda dünyadan köçüb, baxma cavan yaşda dünyadan köçüb. Allah rəhmət eləsin.